Bu yaxınlarda Premium Kitab Xülasələri klubumuzda möhtəşəm bir kitabın xülasəsini etdik. İstədim ki, o kitabdan bir parçanı sizlərin diqqətinizə çatdırım. Bu kitab Peter Thiel tərəfindən yazılmış Zero to One, yəni sıfırdan birə kitabıdır. Peter Thiel'i yəqin ki, siz PayPal'ın qurucularından olaraq tanımış olmalısınız. Zero to One'da əslində o kitabda möhtəşəm Yəni biznes qurma adına strategiyalar, texnikalar və digər məsləhətlər verilib. Amma orada ən diqqət çəkən məqamlardan biri budur ki, Peter Thiel deyir ki, artıq biz bu qocaman dünyamıza baxdığımız zaman və gələcəyə bir boylansaq, görərik ki, bizneslər iki kateqoriyaya ayrılır. Horizontal olaraq inkişaf edən bizneslər və vertikal inkişaf edən bizneslər. Çox maraqlıydı. Mən ilk dəfə də onu orada eşidirdim. Baxın, bu günləri düzdür. Biz kapitalizm dövründə yaşayırıq. Artıq demək olar ki, hər şey biznesdir. Amma bunların içərisindən hansı horizontaldır və niyə? Hansı vertikaldır və niyə? Horizontal bizneslərə biz misal çəkə bilərik. Əslində, ənənəvi biznesləri. Məsələn, restoranlar, paltar dükanları, qida sektoru və s. yoldaşlar. Fikir versəniz, bunlarda artıq yeniliklər görmək demək olar ki, müşkül məsələ çevrilir. Yəni sən bu günləri bazara daxil olub, mən paltar sektorunda yeni bir brend quracağam demək istəyirsənsə, amma özündən öncəki brendlərə baxsan, artıq yüzillərlə uğur qazanmış brendlər, ən yaxşı halda onlardan biri ola bilərsin. Ən yaxşı onlar qədər qazana bilərsin. Və sənin gətirmək istədiyin yenilik maksimum dizaynda ola bilər. Bitdi, qurtardı. Və yaxud da ki, restoran sektoru. Və mən bunu hətta ingilis dili kursu qurmaq istəyən yoldaşları misalını tez-tez görürəm. Hər dəfə öncələr ingilis dili kursu təcrübəsi olmayan insanlar, mən elə bir kurs quracağım ki, ondan Azərbaycanda yoxdur. Mən elə bir kurs quracağım ki, ondan şəhərdə yoxdur deyirlər. Amma başlayanda yenə eyni mexanizm, eyni sistem, eyni dərslik və s. Çünki burada doğrudan da artıq yeniliyi etməyə çox çətindir. Bir də var yoldaşlar, vertikal qurulan bizneslər. Buraya daxil ya birbaşa texnologiyanın özünün iştirak etdiyi bizneslər ya da onun kömək etdiyi bizneslər. Məsələn, bu günləri baxın yoldaşlar, adi bir statistika. Dünya üzərində top 5 şirkətin adını çəksəz, görəcəksiniz ki, hamısı texnoloji şirkətlərdir. Yəni bir zamanlar neft şirkətləri, yəni heç bir zaman heç kim inanmazdı ki, hansısa bir sektor olacaq ki, dünyada onları vurub keçəcək. Amma bu günləri baxın. Apple, Microsoft, Google bu kimi şirkətlər daxil olunur. Və bunların sanki bir limiti yoxdur. Məsələn, Apple şirkəti dünyada trilyonu keçən ilk şirkət oldu. Və onların sərhədi yoxdur. Yəni, sabah da nə edəcəkləri bəlli deyil. Ona görə onlar vertikal deyirlər ki, onlar qalxa-qalxa gedirlər. Horizontallar isə aydındır. Yəni, eninə şəkildə böyüyə bilərsən. Amma bir yenilik artıq müzakirə mövzusu deyil. Texnologiya da artıq bilmirik. Texnologiya artıq təkcə bizim biznesimizi deyil, həyatımızı dəyişir. Düzəni dəyişir. Və onun içərisindən gələcəkdə nələr çıxacaq? Onu bilmək sadəcə olaraq indilik üçün mümkünsüz. Ona görə dostlar, bu günləri sizlər də, baxın, biz indi Azərbaycan reallığından danışırıq. Bir biznes qurmaq istəyirsiniz. Bu məsələləri mütləq şəkildə hesaba alın. Məsələn, mən həmişə düşünürəm ki, mən elə bir şey etməliyəm ki, onlar hamı etməsin. Əgər hamının etdiyini edəcəmsə, maksimum onların əldə etdiyi nəticəni alacaq. Və bu çox uzun olacaq. Niyə görə? Çünki əgər məndən əvvəl 9 nəfər bu iş görürsə, mən də 901-ci olacağım. Onları gəlmək, keçmək, axı biz bilirik ki, bu marketdə 3 gün içərisində sən dominant olmursun. Müştəri var, davranışları var, loyallıq var, məhsul var, xidmət var, komanda var, icarə haqqı var və s. və s. Amma vertikal düşünəndə, yəni bizdə olmayan nəyi gətirə bilərəm ki, düzdür, çətin olacaq. İnsanlar bəlkə bir müddət səni qəbul etməyəcək. Hə, sən onları inandırmalısan ki, bax bunlar, bu məhsullar, bu servis sənə lazımdır. Amma gözəl deyilmi əgər bir tutarsa və sən bazarda yeganə olarsan, onda təsəvvür edirsənmi, yəni sənin inkişafın hansı sürətli irəli gələcək. Ona görə dostlar, sizə mənim bir tövsiyəm, xüsusilə gənclərə, ənənəvi biznes növlərinə meyil etməyin. Elə bir şeylər düşünün ki, onlar ya Azərbaycanda yoxdur, ya çox yenidir, ya da ki, məsələn, çox yaxın illərdə gələcək. Və nə vaxt gələcək, necə gələcək və gələrkən o bizneslərin başında və önündə gedən, lokomotivdən olmaq istəyirsinizsə, bu günləri o sahələr barədə çoxlu oxuyun, araşdırma edin. Bax, bu günləri Instagram, Facebook bizə o qədər fürsətlər sunur ki, sən artıq özünü bu gündən o yeni sahədə bir ekspert kimi göstərə bilərsən insanların qarşısında. Təbii ki, oxumaq və öyrənmək şərti ilə. Ümid edirəm ki, mesajım aydın oldu. Bu mövzuya mən növbəti videolarda yenidən qayıdacağım və bəzi misallar üzərində daha detallı şəkildə izah edəcəm. İndilik bu qədər. Özünüzə yaxşı baxın.